Azərbaycan və Ermənistan arasında Rusiya sülh məramlılarının vasitəçiliyi ilə növbəti dəfə hərbi əsirlərin mübadiləsi həyata keçirilib. TASS məlumatı yayıb ki, bunu Rusiya sülh məramlı qüvvələrinin rəhbəri general-leytinant Rüstəm Muradov jurnalistlərə bildirib. Məlumata əsasən Rusiya təyyarəsi ilə Bakıya bir nəfər hərbi əsir gətirilib, İrəvana isə 5 nəfər qaytarılıb. Muradov qeyd edib ki, Rusiya sülh məramlı qüvvələri bundan sonra da 3 tərəfli sazişin icra olunması üçün vasitəçilik edəcək.